Ütopya, təbiətdən gələn hisslər. Sənətkarın bacısı Elmira xanım da müsahibə verib izləyək. Rəhmətli mənim babam var idi. Çox baməzə, belə elin ağsaqqalı idi ha. Yəni qan düşən yeri ona aparırdılar barışdırmağa, qız qaçırdırdılar, babam aparırdılar. Elə bir kişinin nəvəsi idi. Rəhmətli hazır o vaxt əskər gedəndə düşmüşdü Kaliningrada. Orada soğuqsa olan yer idi də. Oradan gələndə o poizda işitmişdi ki, poizdə Allah gəlirdilər. Babam rəhmətə gelib çox pis olmuşdu, udar vurmuşdu elə bir ona. Azər müəllim tanınmış aktör olmaqla bərabər evinlə sevimlisi, evimizin ən böyüyü idi. Azərin bir qəbahətli hərəkətin sözün görmədik. Həmişə rayona gələndə toy bayram olurdu bizə. Papam rəhmətli, mamam rəhmətli çıxıb yolunu gözləyirdilər. O da biz bina evində yaşayırdıq. Balkona çıxıb içəri girməkdən aşağı düşüb yuxarı çıxmaqdan yorulmurdular. Zora Azər darıxırdı ki, bir də sizə gələndə deməyəcəm. Savadlı idi də, həddindən artıq. Arada zarafatla deyirdi ki, mən əlimə götürdüyüm ağır şey ruçkadır, qələmdir. Rayon yerində yaşasaq da iş güc nədir, elə bir şey gördürməmişdi. Rayonumuzda tanımış simalar çoxdur. Ancaq Azərə qarşı o qədər yaxşı idilər ki, çünki o elə özünü elə sevdirmişdi. Bütün deyərdim ki, rayon məsul şəxsləri onu görəndə yaxşı, xoş qarşılayırdılar. Azər elə yetişmişdi ki, Azər olan məclisdə bütün ağsaqqallar dayanıb Azərə qulaq asırdı. Onun boşluğu elə görünür ki, gündəlik həyatımda onu gözlərim axtarır. O qədər deməli, o qədər danışmalı, məsləhət almalı, söz deməli, yəni söz soruşmalı yerlər var ki, yəni 9-cu sinifdə oxuyurdum, Bakıda Azər rəhmətliyin diplom tamaşası gedirdi, unutmayın. Orada Azər qlanur, əsas rollarda olan Əli Dadaşov rolunda idi. Mamamla mən dedi ki, bizi də apar tamaşaya baxa. Dedi, yox, adamın yaxın adam gələndə biraz sıxılırsan. Bu çıxan kimi kiçik qardaşım Abuzər Dadı, Abik deyiri, dedi ki, hazırlaşın gedirik. Taksiyan tutdu, o getdik, bizi qarşıladılar. İndi hamısı teatrda tanıyanlardı, qardaşım tanıyanlar idi. Bizi apardılar, lojada oturdurdular. Neysə, tamaşa qutardı, yenə taksi ilə tez gəldik, oturduq evdə, gəldi biraz sonra o. Dedi ki, nətər idi tamaşa? Biz də çaşdıq qaldıq ki, tamaşa getirmişdik. Dedik, birinci biz çıxan kimi lojaya baxırıq. Qardaşım idi demirəm, o çox-çox gözəl insan idi. Ata kimi onun tay bərabəri yox idi. Baladan ölür ki, heyif ki, nəvə görə bilmədi. O, mənim nəvəm olanda Bakıdan bura davlinci yüksək adam idi. Bakıdan bura maşını sürürdü tez-tez, ayda bir dəfə tez-tez gəlirdi ki, o uşağı görsün, oynasın. Elə istəyərdi ki, onun nəvə görsün. Hayf ki, qismət olmadı. Bilə, mən böyük oğlum incəsənəti meyilli idi. Azər deyirdi, bu yol çətində getmə. Ancaq onunla belə getdi, o da incəsənət universitetinə girdi. Yadıma gələndən, yəni ağlım kəsənə indiyəndən heç bir sözün, hərəkətin yadından çıxartmıram. Qardaş kimi, yəni qiymətli idi. Onun sözü bizim üçün qanun idi. Yəni hamı papam canı deyəndə biz qardaşımın canını and içmişik. Nəysə, valla elə danışmaq üçün çox deyib, biraz adam danışa bilmir.